Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. 2025-ci ildə sülh məramlar Qarabağdan bu yolla çıxarılacaq. Rusiyaya qarşı plan hazırdır. Rusiya sülh məramlarının səlahiyyət müddəti 2025-ci ildə sona çatsa da onların Qarabağdan çıxmaq istəməməsinə dair məsələ tez-tez gündəmə gətirilir. Rusiya rəsmilərinin son günlər verdiyi bəyanatlarda Kremlin bu düşüncədə olduğu açıq görünür. Maraqlıdır, Rusiya sülh məramları Azərbaycandan çıxmaq istəməsə nə baş verəcək? Cənubi Qafqaz növbəti dəfə böyük bir siyasi hərbi qarşıdurma məkanına çevrilə bilərmi? Global infoza danışan politolog Tural İsmailov deyib ki, Rusiyanın bu günə qədər həyata keçirdiyi siyasi kurs daima qarışıqlığa və qalmaqallara səbəb olub. Rusiya çalışır ki, regionda davamlı gərginlik münaqişə olsun. Belə olan təqdirdə o, regionda rahat şəkildə qala və siyasi hərbi varlığını sürdürə bilər. Lakin nəzərə almaq lazımdır ki, Azərbaycan Rusiya üçün nə Gürcüstan, nə də Ukraynadır. Rəsmi Bakı Kremlin bu siyasətinə qarşı hər zaman müqavimət göstərib. Bundan sonra da göstərəcək. İki ölkə arasında vaxtaşırı gərginlik olsa da, Rusiya başa düşür ki, Azərbaycan onun üçün vacibdir. Yəni, münasibətlərin çorlanmasına yol vermir. Hesab edirəm ki, 2025-ci ildə Rus sülh məramları Qarabağı tərk edəcək. Bu proses mütləq gerçəkləşməlidir. 2025-ci il bizim üçün hər nə qədər tale yüklü olsa da, bunu reallaşdırmalıyıq. Politolog deyib ki, Rusiyanın Qarabağı tərk etməsi düşünüldüyü qədər ağırlı və çətin olmayacaq. Kreml Bakını itirmək istəmirsə, bizim reallıqları qəbul etməlidir. Azərbaycan çox güclüdür. Bundan əlavə, Azərbaycan hakimiyyətinin daha effektiv fəaliyyət göstərdiyi də aydındır. Global İnfos xəbər verir ki, bu sözləri erməni politolog Stepan Qriqoryan deyib. Maraqlıdır, niyə belədir? Niyə bizdə belə effektiv fəaliyyət göstərmirlər? Bəlkə də burada kadr problemləri var. Başa düşməliyik ki, Azərbaycanla Ermənistan arasında obyektiv səbəblərə görə böyük fərq var. Ekspert erməni rəsmilərində böyük təcrübəsinin olduğunu və bu təcrübədən yararlanmağın lazım olduğunu deyib. Avropaya və ABŞ-a gedib danışaq, ekspert səviyyəsində, siyasi səviyyədə müzakirələr aparaq, deyə erməni politoloq bildirib. Koretsenko, 2-ci erməni respublikası yaradılmalıdır. Marsel, qədim erməni şəhəridir. Buna görə də Fransa prezidenti Emmanuel Macron elə bir şərait yaratmalıdır ki, dünyanın hər yerindən ermənilər sərbəst şəkildə gəlib burada məskunlaşsınlar. Fransa büdcəsinin hesabına köçən hər bir erməniyə 20.000 avroda ödəniş edilməlidir. Türkistan As xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Koretsenko qeyd edib. O bildirib ki, Marsel'ə yeni gələn ermənilərin hər biri sadələşdirilmiş prosedur əsasında Avropa Birliyi vətəndaşlığı alacaq. Marsel ətrafı ilə birlikdə xüsusi statusa malik, öz parlamenti və adı olan, özünü idarə edən muxtar ərazi vahidi statusunu almalıdır. Marsaq Respublikası İdeoloq Sərkis Satruyanın çoxdan gözlədiyi dənizə çıxışı da olacaq. Paris hər il Marsaqa 500 milyon avro məbləğində subsidiya verməlidir. Əgər Macron inatkar olarsa və Marsaq əhalisinin öz müqəddəratını təyin etməklə bağlı ədalətli tələbinə mani olarsa, soyqırım siyasətinə görə Fransaya qarşı beynəlxalq sanksiyalar tətbiq edilməlidir. Ermənilər sülh məramları işğalçı adlandırdı. Gərginlik pikətdə. Separatçıların İnqilab Partiyasının sədri Artur Osipyan sülh məramların komandanlığına ünvanlanmış məktuba münasibət bildirib. Bu barədə o, sosial şəbəkə hesabında bildirib. Sülh məramlara müraciət etsələr də, mənfi cavab aldıqlarını qeyd edən Osipyan Rusiyadan izahat tələb edib. Qoy Rusiyalılar izah etsinlər ki, Laçın dəhlizi ilə dinc hərəkət edən bir maşınla 10 maşın arasında nə fərq var? Biz gördük ki, Rusiyalılar öz öhdəliklərini yerinə yetirməkdən imtina edirlər. Çox güclü şübhələr var ki, onlar Azərbaycanlarla birlikdə bizi bloklayıblar. Bunlar sülh məramlı deyil, işğalçı qoşunlardır. Qeyd edək ki, Laçın sərhəd buraxılış məntəqəsi istiqamətində təxribata hazırlaşan ermənilər avtomobil karvanına sülh məramların müşahidə etməsi üçün müraciət ediblər. Rədd cavabı alan ermənilər Rusiya sülh məramlarına qarşı kəskin qəzəb ifadə etməyə başlayıblar. Ukraynanın zərbəsi şok effekti yaratdı. Rusiya bunu gözləmirdi. Ukrayna Rusiya gəmilərinə hücum etdikdən sonra Rusiyanın ən böyük dəniz limanlarını gəmicilik üçün təhlükəli elan etdi. Beləliklə, Ukrayna Rusiya ilə danışıqlar üçün güclü risk əldə edib. Çünki limanların blokadası Moskva üçün də son dərəcə ağrılıdır. Telegraf.com xəbər verir ki, bu barədə RBS Ukraynanın materialında deyilir. Ukrayna təcavüzkarın
6 ən böyük limanlı Anapa, Novorossiysk, Gelendzik, Tuapse, Soçi və Tamanı gəmisirik üçün təhlükəli hala gətirib. Yəni, atışların davam edəcəyini açıqlayıb. Bu, ilk növbədə xarici gəmi operatorları və sığorta şirkətləri üçün bir siqnaldır. Bu limanlara gəlməyə davam etsəniz, itkilərə hazır olun, məqalədə bildirilib. Əslində, limanları Rusiya tərəfindən bir ildən artıqdır blokad olan Ukrayna, Moskvaya gözükü effekti ilə cavab verməyə başlayıb. Bu isə Rusiya üçün son dərəcə ağırlı olacaq. Çünki onun Qara Dəniz limanları vasitəsilə ticarəti ildə 100 milyard dollarla qiymətləndirilir. Rusiya limanlarının blokadaya alınması, Ukraynaya tələblərinin yerinə yetirilməsi və o cümlədən ərazilərinin azad edilməsi və dəymiş zərərin ödənilməsi üçün güclü risaq verir. Ən əsası odur ki, Ukrayna təkcə taxıl deyil, bütün növ yüklərin ixracı üçün limanları tamamilə blokadan çıxarmaq imkanı əldə edib. İndi kilidin açılması ilə bağlı danışıqlar bərabər şərtlərlə aparılacaq. Ukrayna təzyiqi zəiflətməməli, Rusiyanın mümkün təcavüzünə baxmayaraq bunu davam etdirməlidir, mənbə yazır. Rusiya Yaponiyanı hədələdi. Cavab tədbirlərinə hazır ol. Rusiya Yaponiya səfirliyinə Tokyoda Past Rusiya Azad Xalqlar Forumunun keçirilməsinə meydan verildiyi üçün kəskin etiraz edib. Axaras xəbər verişi bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, forumun fəaliyyəti Rusiyada arzu olunmazdır və onun üzvləri terrorçu siyasına salınıb. Rusiya Xarici İşlər Nazirliyi Yaponiyanın bu addımını ölkənin bütövlüyünə, Rusiyanın daxili işlərinə müdaxilə cəhdi adlandırıb. Kisidə administrasiyasının razılığı olmadan belə bir qərarın verilməsi çətin ki, mümkün olsun. Kisidə administrasiyası bununla terrorçu ritorikaya və Rusiyaya qarşı nifrət ideologiyasına açıq dəstək nümayiş etdirib. Bu kontekstdə Tokyonun baş vermiş düşmənçilik xarakterli anti-Rusiya hərəkətini özünün qeyri-qanuni revanşist iddiaları Kuril adalarının cənubu ilə əlaqələndirmək cəhdi bizi təəccübləndirmir. Yaponiya hökuməti tərəfindən dağıdılmış normal münasibətlərin qalıqlarını nəhayət məhv etməyə qadir olan belə bir təcrübə dərhal dayandırılmalı, Yapon apologetləri isə terror ideyalarına görə layiqli cəzasını almalıdır. Xəbərdarlıqların əksinə olaraq təxribatların təkrarlanacağı halda Tokyo Rusiya ilə münasibətlərdə Yaponiyanın maraqları üçün ən həssas cavab tədbirlərinə hazır olmalıdır. Polşa sərhəd xidmətinin komandiri Tomasz Praga Polşa-Belarus sərhədinə daha 1000 əskərin köçürülməsi ilə bağlı Müdafiə Nazirliyinə müraciət edib. Polşa Daxili İşlər Naziri Maciej Wąsik məlumat verib. Wąsikin sözlərinə görə sərhəddə vəziyyət son dərəcə ağırdır. Miqrantların Polşa sərhədini qanunsuz keçmə prosesini Polşa-Belarus sərhəd xidməti təşkil edir. Həmçinin Belarusla sərhəddə miqrasiya təzyiqi də artmaqdadır. Vurğulamaq istəyirəm ki, Belarus və Rusiya 40-dan çox ölkədən qaçaqmalçı və miqrantları xüsusi xidmət orqanları vasitəsilə işə götürür. Çünki biz Polşa-Belarus sərhədində bir çox millətlərin nümayəndələrini qeydə almışıq.